Sizlərə paket kupça 3 otaqlı ev təqdimatına gəlmişik. Yerləşmə yeri Binə qəsəbəsi, Vaqif küçəsi. Bənövşə Şadlıq evinə yaxın bir məsafədə. Məktəbə də yaxındır. Dostlar, 2 sotdadır. 3 otaq 100 kvadrat ev, paket kupça, ipotekaya yararlı bir evdir. Əla evdir. Bütöv də hamısı istipoldur. Komple hamısı toplipoldur. Baxın, belə bir ev. Gördüyünüz kimi bura kafel olan hissələr də toplipoldur, laminat olan hissələr də. Bur qonaq otağımızdır. Ev çöldən çölə 100 kvadratdır. Yəni otaqları çox genişdir. Otaqları ən balaca otağımız 5-in 4-ün 3 yarımadır. Bax bu otaq da ən balaca 4-ün 3 yarıma. Sanitar qovşağı, sanitar qovşağı da istipoldu, asma tavanla. İdeal ev. Kollektor sistemimiz də burada yığılıb. Gördüyünüz kimi belə bir dizaynın malik evimiz şəbəkə pəncərələrlə 93 min 2 sotda da həyətə 2 maşın rahat gedir. Bir daha qeyd edirəm, Vaqif küçəsi ana yola hardasa 1 kilometr yarım məsafədir. Amma buradan mərkəzi trassa da çıxmaq olar. Mərkəzi trassa daha yaxındır. Şəbəkə pəncərələrlə də hamısıdır. Qiymət bir daha deyirəm 93 min.